Salam, Ermənistan Hindistandan Pralay qısa mənzilli ballistik raket sistemini almaqda maraqlıdır və bununla bağlı Hindistanla danışıqlar aparır. Kanalda qalın, bugünkü mövzumuz Pralay ballistik raket sistemidir. Pralay qısa mənzilli ballistik raket sistemi Hindistanın Müdafiə Tədqiqat və İnkişaf Təşkilatı tərəfindən yaradılıb. Sistemin yaradılmasına 2015-ci ildə başlandı. Sistemin ilk sınaq atışı 2021-ci ildə həyata keçirilib. Pralay raket sistemi 8x8 təkər formullu Bremel Tatra yük maşını şassisində yerləşir və hər buraxıcı kompleksdə bir ədəd raket yer alır. Raket xüsusi konteynerdən buraxılır. Raketin çapı 740 mm, ümumi çəkisi 5 tondur. Raket 500 kg-la 1 tonluq döyüş başlığı daşıya bilir. Raket bərk yanacaqla işləyir. Raketin atış mənzili 500 kg-luq döyüş başlığından 500 km, 1 tonluq döyüş başlığından 350 km-dir. Raket INS inertial naviqasiya sistemi ilə idarə olunur. Raketin hədəfdən yayınma radiusu 10 metr olduğu bildirilir. Pralay hal-hazırda yalnız Hindistanın öz ordusunda var. Həmçinin Ermənistan da bu sistemi almaqda maraqlıdır. Sual yarana bilər, əgər Ermənistan Pralay raket sistemini alsa, ordumuzun arsenalında bu raketlə rəqabət apara biləcək ballistik raket sistemi varmı? Bəli, var. Bu bir çoxunuzun yaxından tanıdığı LORA-dır. Gəlin bir qədər Pralay LORA ilə müqayisə edək. Pralay LORA ilə müqayisədə daha iri çaplı, daha böyük və daha ağır raketdir. Pralay raketinin ümumi çəkisi 5 tondur. LORA-da isə bu çəki 1,6, 1,8 tondur. Lakin LORA-nın yüngül olması ona bir sıra üstünlüklər qazandırır. Belə ki, LORA raketi yüngül olduğu üçün buraxıcı kompleksdə 4 ədəd raket yerləşdirilə bilir ki, bu da öz növbəsində bir hədəfə birdən çox raket zərbəsi və ya 4 ayrı hədəfin vurulması deməkdir. Pralayda isə atış qurğusunda cəmi 1 ədəd raket yerləşir. Döyüş başlığına gəldikdə Pralay LORA-dan daha ağır döyüş başlığı daşıya bilir. LORA-nın qəlpəli döyüş başlığının çəkisi 400 kg, nüfuz edici döyüş başlığının çəkisi 600 kg-dır. Pralay raketi isə 500 kg-lıq və ya 1 tonluq döyüş başlığı daşıya bilir. Bu halda Pralayın 1 tonluq döyüş başlığının dağıdıcı gücü daha çoxdur, lakin LORA raketlərinin sayı ilə Pralaya qarşı üstünlük qura bilir. Atəş mənzilinə gəldikdə LORA-nın maksimal atəş mənzili 430 km, Pralayın isə 500 km-dir. Arada 70 km fərq var, lakin ordumuza Ermənistan ərazisində yerləşən hədəfləri məhv etmək üçün 500-600 km mənzilli ballistik raketlərə ehtiyac yoxdur. Ermənistanın istənilən nöqtəsində yerləşən hədəfləri məhv etmək üçün 100-150 km mənzilli taktiki raket sistemləri kifayət edir. Həmçinin LORA-dan əlavə ordumuzda müxtəlif mənzilli yaylım atəş sistemləri var, hansı ki nöqtə atış eləyə bilən yaylım atəş sistemləridir. Bu raketlər Ermənistanın istənilən nöqtəsində yerləşən hədəfləri yüksək dəqiqliklə məhv etməyə qadirdir. Ordumuzun həm raket qoşunlarında, həm hərbi hava qüvvələrində Ermənistan ərazisində Pralay sistemini məhv eləyə biləcək kifayət qədər güclü silah sistemləri var. Eyni zamanda ordumuzun arsenalında bu raketi havada zərərsizləşdirə biləcək güclü müdafiə sistemləri də var. Bugünlük bu qədər dostlar. Əgər video xoşunuza gəldisə, bəyənməyi, kanala abunə olmağı və şərhlərdə öz fikirlərinizi qeyd etməyi unutmayın. Gələn videolarda görüşənə dək izlədiyiniz üçün təşəkkürlər.